Salam dostlar, hər vaxtınız xeyir olsun. 30 sentyabr, səhər-səhər saat 10:00 sizlər üçün tam səliqəli vəziyyətdə 2012-ci ilin Nivası. Gözəl qardaşım, maşınımızın sənətində yazılıbdır ağ-qara olmağı. Bugünkü günü problemi yoxdur. Harada istəsən yoxlada bilərsən. 5 oktyabra qədər vaxtı var. 5 oktyabra qədər. Təkərləri yarım şordan biraz zəifdir, normaldır, gedəsidir. Maşınımızın problemi yox. 2012-ci il cəmi qiymət 8300 manat. Ünvanımız Yeni Gəncə, Yarmarkanın yanı. Maşınımızın nömrəsi isə üstündə hədiyyə, salonu da dənə çəkək görsənək, ünvan isə Yeni Gəncə, Yarmarkanın yanı, dəyərli dostlar. Belə bir səliqəli maşın kimə maraqlıdır, kimə lazımdır, gəlsin aparsın. Rol, nə bilim, monitor, magnetofon, nə bilim, ştok, nə desəniz hər şey əla vəziyyətdədir. Dəyərli dostlarım, maşınımızın dəyişən detal var, dəqiq yoxdur. Yəni sonra gəlməsə deyəndə boynunu ala bilərsən də. Qardaş, yəsi deyil yoxdur, məsləhət sizindir. Gələndə əgər tapsanız özünə deyə bilərsiniz. Ona görə də ünvanımız Yeni Gəncə, Yarmarkanın yanı. Kimə maraqlıdır, 8300 manata gəlsin aparsın. Sənətdə isə qeyd olunur, ağ, qara, qırmızısı yox. Öpürəm, bağlanacaqsın.